Biz həm xalqı müharibəyə hazırlamalıyıq, həm də bir-birimizin fikirlərinə hörmətlə yanaşıb səbirlə qulaq asmağı da öyrətməliyik xalqımıza ki. Bax bunu harda deyə bilər? Bax indi sən niyə Əli Kərimin fikrinə hörmətlə yanaşmırsan? Bayaqdan çağırsan. Bax mən siz deyirəm. Hə. Siz mənə sən deyirsiniz. Nə olur Allah da deyə də ki, mənə sən deyə müraciət edirsən. Allahdan böyüksən. Allahdan böyüksən. Hə. Əsəbləşdirmə məni. Bax Azərbaycan gömləyini yazsan. Boks eləyəsən məndə. Nədir bu? O yenə gəldi, bütün tərbəsini bir əlişdik də. Özünə adam üçün var. Sən özündən böyüklərə sən deyirsən. Hə. Tərbiyən olursan, mən siz deyirəm. Azərbaycanda da tərbiyəli adamın hamısı siz deyir. Azərbaycan dilində sən, Azərbaycanda heyvana sən deyirlər. Sən şəxsiyyət əvəz deyirsən. Bu da nə var ki? İtə sən deyirlər. Dövbə təhkir hesab edirsən. Hə, nədir? Qulaq as. Hə, nədir? Özünü tərbiyəli apar. Mən səndən çox-çox tərbiyəliyəm, bilərsən. Hə, nədir ya? Nədir, nədir? Tərbiyəli deyil, ha? Mən sənə dedim axı sizə. Haydi, mən niyə sən dedin, baba? Mən sənə dedim axı. Rəmin, sən niyə deyirsən? Mən tərbiyəsiz adamla nə söz danışırsın? Ayaq, sən tərbiyəsin, buyur sözü de. Sən tərbiyəsin, sən tərbiyəsin. Bu yaşa çatmışsan, yenə də bir şey. Sən hansı yaşa çatıbsan? Sən hansı yaşa çatıbsan? Mən hörmətin bayaqdan qulağa. Arkadaşım, sən mənə hörmətin lazım nədir? Sən deyirsən ki, bir deyir sənə. Sən Əli Kərimin fikirlərini burada tənqid edirsən. Deyirsən, mənim fikirlərimə dəymə. Niyə? Ha nədir bu? Ki tənqid elə, ancaq imkan ver söz deyək də. Və sən axı yanlış deyirsən. Sən danışırsan imkan vermirsən. Buyur, bundan sonra danışmırsan, sözü ver onu qoy axıra qədər.